Bakıya düşen yağıntının miqdarı açıqlanıb. Belə ki, binəyə aylıq normanın 306%-i, Pirallahiyə isə 197% yağıntı düşüb. Yağıntılar əsasən Bakı şəhəri və Abşeron yarımadasında, eyni zamanda bölgələrimizdə də intensiv olub, dolu düşüb, eyni zamanda şimşək hadisələri də qeydə alınmışdır. Bakı şəhərində düşən yağıntının miqdarı bir sutka ərzində iqlim norması ilə müqayisədə 3 misli qədərdir. Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Gülnarə Abbasovanın sözlərinə görə bölgələrdə də vəziyyət fərqli deyil. Bir sıra rayonlarda dolu qeydə alınıb. Dolunun ölçüsü 4-5 mm olmuşdur. Və hazırda Şaxdağ, Verik rayonunun bəzi kəndlərində Xınalıqda qar yağması müşahidə edilir. Əlavə etmək istərdim ki, bugün günorta saatlarından başlayaraq Bakı şəhəri və Abşeron yarımadasında yağıntıların tədricən kəsiləcəyi, axşam saatlarında isə qərb rayonlarından başlayaraq ölkə ərazisində yağıntıların dayanacağı gözlənir. Onu da qeyd edək ki, temperaturun ötən günlərlə müqayisədə tədricən yüksələcəyi vurğulanıb. Nigar Polad, Ramil İbrahimov, Minayə Zamanova, Xəzər Xəbər.